düşündüren verilişlerin reytingi aşağı geldi. Yok bir saniye, bir mesele de var. Düşündüren sizin fikrinize bir çok doğru dediniz, çok doğru vurguladınız. Ama gelin görek bizi o idare etme isteyenler ki var. Dünen bilmiyorum baktınız mı Mirşahin Müəllimin çok güzel reytinglerle bağlı bir şerhi var idi. İnanın ki yani o kadar mühteşem idi ki öyle bir ki o yüreğimden tikan çıkarttı. Üzür istiyorum. Bir bakalım öyle. Problem yok. O hisseye bakalım. Bir de o hisseye bakalım. Benim fikirlerim var. Bir sözlə, beləcə qapalı və qeyri-şəffaf şəraiti hesablanırıq, sayılırıq, seçilirik və rəflərə qundurulur. Məsələnin təşkilatı və maliyyə tərəfi belədir. Bunun ziyanını məsələ mühəndisi ayrı-ayrı telefonlara çəkir. Amma zərbənin daha ağrı dövlətə və xalqı deyir. Necə? İzah edəyir. Hörmətli tamaşaçım, əlində olan pult heç də sən düşündüyü kimi sənin əlində deyil. Pult heç sənə bizim məhsulu təqdim edən bizim də əlimizdə deyil. Pult məhz RGB-nin əlindədir və o müəyyənləşdirir ki, bugün sən nəyə baxmalısın. Hansı verilişi birinci yerə qoymaq, müstəsna olaraq onun və onun 400 üstü mübarəkinin eksklüziv hüququdur. Beləliklə, xarici bir şirkət Azərbaycan kanallarını idarə edir, Azərbaycan vətəndaşlarını yönləndirir, onu bugün dəbdə olan dillə desək, milli mənəvi dəyərləri zərbə altına aldığı iddia edilən verilişlərə baxmağa məhkum edir. Yüngül, ucuz verilişləri çoxaltmaq istəyəndə təbii ki, çoxaldır.